15 yıl Gənclər və İdman Naziri postunu tutmuş bir şəxs deyir, mən prezidentin köləsiyəm. Bu psixoloji ilə bu cür idarə etmə uzun illər davam edə bilməz. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamil Emin sizinləyəm. Bugünkü qonağım isə AMİP liderinin köməkçisi Əli Ozovdur. Əli bəy, xoş gördük sizi. Çox sağ olun, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Əli bəy, dünən bilirsiniz ki, dövlətimiz, xalqımız üçün çox ağır gün oldu. Xızı rayonunda Qara Heybət aviasiya poligonunda Dövlət Sərhəd Xidmətinin təlim keçən helikopteri qəzaya uğraması nəticəsində 14 hərbçimiz həlak oldu, həyatını itirdilər. Bu hadisə ilə bağlı mətbuatda, eləcə də sosial şəbəkədə fərqli fikirlər səslənir. Bunun təxribat olduğunu qeyd edənlər də var. Maraqlıdır, sizin düşüncələriniz bu hadisə ilə bağlı nədən ibarətdir? Burada bir təxribat ehtimalı görürsünüzmü? Mən öncə fürsətdən istifadə edib qəza ilə bağlı başsağlığı verirəm. Hələk olanların ailəsinə başsağlığı verirəm. Bununla bağlı partiyanın da başsağlığı bugün yayınlanıbdır. Təbii ki, böyük bir faciə yaşadıq. Bu cür hadisələr olur. Çox təəssüflər olsun ki, sığortalanmaq mümkün deyil. Müxtəlif versiyalar irəli sürüldü, müxtəlif variantlar deyildi. Amma hələ konkret nəsə demək çətindir. Çünki bunu istintaq qrupu araşdırıb ortaya qoymalı dəstək səbəblərini. Amma ilkin məlumatlara görə burada hər hansı bir təxribatdan söhbət getmir. Burada sadəcə olaraq belə deyək ki, hansısa bir qurumun, hansısa buna cavabdeh olan bir şəxsin məsuliyyətsizliyindən söhbət gedə bilər. Çünki deyilənə görə helikopter təzə təmirdən çıxıb, onu idarə edən heyət də peşəkar heyətdir. O zaman bir məsələnin üstündə dayanmaq olur ki, deməli, təmirdə problemlər yaranır. Hər halda ümid eləyək ki, istintaq düzgün araşdırıb qiymət verəcək, belə bir hallar da təkrarlanmayacaq. Əli bəy, dünən bu hadisə baş verəndən sonra Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev belə bir açıqlama verdi ki, hələ ki, heç bir şey dəqiq deyil. Ardınca bu fikir belə davam edir ki, biz dəqiq deyə bilər ki, bu hadisədə kənar təsirlər yoxdur. Yəni, təxribat ehtimalının olmadığını nəzərə çatdırır. İstintak tam şəkildə aparılmamış, hadisəyə tam yekun qiymət verilməmiş. Əminliklə demək olarmı ki, dəqiq deyə bilərik ki, burada kənar təsirlər yoxdur. Biz burada yozumlar nəzarətdən çıxırdı. Hərə bir fikir, bir versiya ilə sürürdü. Hətta lap uzağa gedirdilər ki, Rusiyanın da burada təxribat ola bilər və ilaxır və digər məsələlərlə bağlı. Ona görə də bu hadisələrə, yəni arzu olunmaz bu gedişata son qoymaq üçün bəli, Dövlət Sərhəd Xidmətinin rəhbərliyi belə bir bəyanatı çıxış eləmək məcburiyyətində qaldı. Hər halda istintaq peşəkar qrupdan təşkil olunub. Ümid edirik ki, yaxın zamanda hər şey öz aydınlamağı içindən həll tapacaq. Ancaq bilirsiniz ki, bir neçə gün öncə İqtisadi Əməkdaşlıq Təşkilatının Türkmenistanın paytaxtı Aşqabadda zirvə görüşü keçirildi. 15-ci zirvə görüşü. Bu görüşdə Azərbaycan Prezidenti İlham Əliyev də iştirak edirdi. Eyni zamanda İranın Prezidenti rəisi də iştirak edirdi və bu prezidentlərin də orada görüşü baş tutdu. Bu görüş çərçivəsində Türkmenistan, Azərbaycan, İran arasında böyük bir razılıq əldə olundu ki, Türkmenistan qazı İrana, İrandan Azərbaycana bir swap sistemi deyilən sistemlə Avropaya çatdırılacaq. Bilirsiniz ki, Rusiya Avropa qaz bazarında hökmandır. Yəni, bu məsələ Rusiyanın maraqlarından üst-üstə düşən məsələdir ki, Türkmenistanın qazı Avropaya çatmasın. Onu da bilirsiniz ki, Türkmenistan dünyanın ən böyük qaz ehtiyatı olan ölkələrdən biridir. Bu halda bu hadisəni Rusiyanın təxribat ehtimalını bu görüşdən sonra təsadüf etməsinlə əlaqələndirənlər var. Burada bir ağla batan versiya siz düşünürsünüzmü?
Yox, düşünmürəm belə bir versiya olsun. Ola bilər təsadüf üst-üstə düşə bilər. Zaman etibarilə üst-üstə düşə bilər, amma Tümən qazının Avropa nəqli məsələsi çoxdan gündəmdə idi. Müzakirə aparılırdı. Lakin Rusiyanın bu və digər şəkildə təzyiqlərinə görə bu həyata keçirilə bilmirdi. Eyni zamanda belə bir fikir yaranmışdı ki, belə bir layihə də var idi ki, Türkmenistan qazı Xəzərin dibinlə dünya bazarına çıxarılsın. Bildiyiniz kimi Xəzər bölgüsü məsələsi çox ciddi problem olaraq qaldı və ona görə də Rusiya buna ciddi maliyyə törətdi. Bu baxımdan da artıq Xəzərdən yan keçməklə İran və İran vasitəsilə bunun nəqli həyata keçiriləcək. Bu, təbii ki, Rusiyanın insansızlığına bir qədər məhdudiyyət yaradacaq. Amma etiraf eləmək lazımdır ki, Avropanın Rusiya insansızlığından çıxarmaq üçün kifayət qədər işlər görülməlidir. Digər mənbələr tapılmalıdır. Çünki həmin o qaz, Türkmenistan qazının Avropaya nəqli qaz ehtiyatlarını Avropanın tam şəkildə ödəyə bilməz, heç onu yarısını ödəyə bilmir. Bu baxımdan da hesab edirəm ki, təxribatlar gözlənilə bilər, amma konkret olaraq bu helikopter qəzəsində Rusiya izni axtarmağı mən o qədər də inandırıcı görmürəm. Əli bəy, başqa bir məsələyə diqqət çəkmənizi istəyirəm. Bilirsiniz ki, dünən Gənclər və İdman Nazirinin müavini İsmail İsmailov vəzifəsindən azad edildi. O bu hadisənin onun üçün gözlənilməz olduğunu bildirib, eyni zamanda buna baxmayaraq vurğulayıb ki, o ömrünün sonuna dək prezidentin quluyam söyləyib. Yəni, Azərbaycanda bu cür qul təfəkkürlü məmurların olmasıyla Azərbaycan dövlətçiliyinin inkişafına bir töhfə vermək olarmı? 15 ildən çoxdur. Azərbaycan gəncliyindən nəzarət edəcək bir nazirlikdə bu cür məmurların çalışması gəncliyimizin sağlam düşüncəsində rol oynaya bilərlərmi? Bilirsiniz, bugün Azərbaycan hakimiyyətinin, Azərbaycanın özünün ən böyük problemlərindən biri kadr siyasətidir. Kadr siyasətinin bərbat vəziyyətdə olmasıdır. Yəni, kadrlar çox şeyi həll edir. Amma gəlin görək Azərbaycanda kadrlar hansı formada seçilir? Yəni bu kadrları prezidentin təqdimatına veriləndə hansı kriteriyalar nəzərə alınır? Kim bunun belə deyək ki, təminatını verir? Yəni bunlar bilinmir. Azərbaycanda kadrlar təəssüflər olsun ki, kiməsə yaxınlığınla, kiməsə qohumluğunla, kimləsə hansısa bir formada əlaqəli olmalığına görə seçilir və belə deyək ki, sərişləri, təcrübə, qabiliyyət, işgüzarlıq nəzərə alınmır. Siz baxın, haqlı buyurduğunuz 15 il Gənclər və İdman Naziri postunu tutmuş bir şəxs deyir, mən prezidentin köləsiyəm, quluyam. Yəni, bu psixoloji ilə bu cür idarə etmə uzun illər davam edə bilməz. Yəni, bu bir növ disinədir. Bu, həmin məmur ümumilikdə Azərbaycanda kadrların hansı vəziyyətdə olmasının bir simvolu kimi götürmək mümkündür. Yəni, həqiqətən də gənclərə məhsul olan, gənclər siyasətini həyata keçirməyə məhsul olan bir şəxs özünü belə deyək ki, qul kimi hesab edirsə və ömrünün sonuna qədər də prezidentə xidmət edəcəyini deyirsə, təbii ki, bu gənclərin gələcəyi üçün, gənclərin rifahı üçün, gənclərin perspektivi üçün biz danışa bilməliyik. Yəni, ona görə də görürüz ki, Azərbaycanda gənclər hansı gündərdir, gənclərimiz bütün sahələrdə özünə yer tapa bilmir. Yəni, həqiqətən də bu çox bir acınacaqlı durumdur, bu çox bir acınacaqlı vəziyyətdir. Yaxşı, biz hansı əsrdə yaşayırıq ki, özünü qul kimi göstərsin, özünü kölə kimi göstərsin. Bilirsiniz, bunların çoxu nədən irəli gəlir? Bunların çoxu ondan irəli gəlir ki, həmin insanlar uzun illər dövlət əmlakını çapıb dağıdırlar, rüşvətlə özlərinə küllü miqdarda sərbət toplayırlar və bunun dərlərinə getməməsi üçün bax bu cür xoşa gəlməz bəyanatlarla çıxış edirlər. Təkcə o deyil. Yəni, özür istəyirəm, gələcəklərini sığortalamaq üçün bu cür ifadələr işlədirlər. Bəli, əlbəttə gələcəklərini sığortalamaq üçün niyyətlər də var. Amma bu həm də bilirsiniz, özün dediyinə görə professordur. Bu həm də bir, belə də ki, bizim ziyalarımız üçün də bir təhqir olunan bir haldır ki, yəni sən ziyalısan. Ziyalımız özünü qul hesab edir. Bəli, özünü qul hesab edir, özünü kölə hesab edir, öz nəfsinə görə özünü bu cür aşağı düşürür.
Təbii ki, bu normal hal sayıla bilməz. Yəni, kriteriyalar müəyyənləşməlidir bütün sahələrdə. Əvvəllər, məsələn, hər hansı bir məmuru yüksək postlar havalı eləmək üçün uzun həmin insan, həmin şəxs uzun təcrübə yolu keçirdi, işləyirdi, özünü göstərirdi. Amma bugün görürsünüz ki, dünən institut partiyasını qutarıb və yaxud da haradasa xarici universitetlərin birində hansısa bir diplom alıb, kurs qutarıb, onu yüksək postlar verməklə ölkəni biz inkişaf apara bilmərik. Bu gelişten memurların bu cür qul təfəkkürlü memurların təyinatı yenə də davam edəcəksə, çox güman ki, də davam edir bu vəziyyət. Bizim gələcəyimizi, bir dövlətçiliyimizi, xalq olaraq inkişafımızı ümumiyyətlə bu demokratik baxımdan, demokratik ölkələrlə ayaqlaşa biləcəyimizi görürsünüzmü bu vəziyyətdə? Bilirsiniz, bax, biz siz fikir verin. Bütün sahələrdə heç bir təşəbbüskarlıq yoxdur. Hamı yuxarıdan göstəriş gözləyir, hamı yuxarıdan əmr gözləyir, hamı yuxarıdan buyruq gözləyir. Yəni, bu da nədən irəlidə? Bu, sistemin özünün eyibidir. Sistemin yaratmazlığının eyibidir. Doğan eyibdir. Çünki onlar qorxurlar ki, sabah bir təşəbbüskarlıq irəli sürsələr, bu kimisə xoşuna gəlməz. Və yaxud da onların belə təşəbbüskarlığı ona görə yoxdur ki, onlar sadəcə olaraq Azərbaycan xalqına işləmək istəmirlər. Onlar özləri üçün işləyirlər, özləri üçün yaşayırlar, xalqdan ayrıdırlar, xalqdan ayrı düşüblər. Bu cür insanların da təyinatı təbii ki, Azərbaycan xalqına fayda verməyəcəklər. Siz təsəvvür edin, indiyə qədər bax, struktur dəyişikləri ediblər, kadr dəyişikləri ediblər, nəyi dəyişir? Yəni, inkişafla bağlı bir irəliləyiş görünür mü? Xeyr, görünmür. Olmayacaqdan. Amma, Əli bəy, üzr istəyirəm. Siz də böyük bir partiyanın funksionerisiniz. Bu halda sual yaranır ki, AMİ partiya olaraq uzun illər fəaliyyətdə olduğu halda ölkənin rifahında, inkişafında hansı işlər görüb? Biz müxalifət partiyası olaraq üzərimizə düşən nə var, onu edirik və bundan sonra da edəcək. Amma təəssüflər olsun ki, bugün Azərbaycanda müxalifət düşərgəsini bir düşmən kimi baxırlar. Müxalifətdə olan insanlar elə fikirləşirlər ki, bunlar dövlətin düşmənidir, bunlarda ağırlı ideyalar ola bilməz, bunlarda belə deyək ki, sağlam düşüncə ola bilməz. Yəni, bu cür yanaşmalar var və nəinki müxalifət düşərgəsində olan kadrları, kifayət qədər, yəni belə bir kadrlar, yetkin kadrlar var. Hətta onların qohum əqrabalarını belə, tutaq ki, müxalifətdə təmsil olunan insanların qohum əqrabası belə görürsünüz ki, təziklərə məruz qalır, ayrı seçkiliyə məruz qalır. Yəni, bütün bu qeyri-normal bir vəziyyət təbii ki, uzun illər davam edir və bu cür davam etdikcə də ölkənin vəziyyəti xoşa gəlməyən istiqamətə gedir. Yəni, biz kadrlar, həqiqətən də kadrlar çox şey həll edir. Əgər kadrlar düzgün seçilmirsə, o zaman hakimiyyətin ömrü də uzun ola bilməz. Yəni, bu cür kölə psixologiyasından, bu psixologiyasından da insanları belə deyək ki, kadrları idarə etmək də bir yandan asan olsa da, amma digər yandan getdikcə çətinləşir. Amma özür istəyirəm, bu kölə psixologiyasının yaranmasında müəyyən mənədə müxalifətin də mən hesab edirəm ki, günahı var. Çünki müxalifətin birliyi yoxdursa da, müxalifət demokratik dəyərləri hökumətdən tələb edə bilmirsə, söz ifadə azadlığını tələb edə bilmirsə, ölkədə bir demokratik mühitin yaranmasını, seçki mühitinin yaranmasını tələb edə bilmirsə, bunu tam iqtidarın boynuna yıxmaq olurdu Məli bəy. Necədir? Müxalifət fövqəladə bir qüvvə deyil. Müxalifət cəmiyyətin bir kəsimidir, siyasiləşmiş bir kəsimidir. Əgər müxalifət o cəmiyyətin dəstəyini ala bilmirsə, cəmiyyətin özü öz taleyinə biganə qalırsa, müxalifət burada tək başına uğurlu nəticələrə nail ola bilməz. İnsanların özü tələb eləməlidir, insanların özü istəməlidir. Amma cəmiyyətin də bir sözü var. Sosial şəbəkələrdə yəqin ki, istifadə edirsiniz. Əksər partiyaların avtobus partiyası, nə bilim, iqtidarın sözünü oturub durub ifadə edən bir sözlərlə işlədirlər ki, yəni müxalifətin müstəqilliyi yoxdur. Yəni, bunlar sadəcə bəhanələrdir. Belə deyək ki, biz əsrin əvvəllərində belə deyək, xalq hərəkatı başlayanda orada müxalifət yox idi. Xalqın özü ayağa durdu, öz haqqını istədi və həmin prosesdə də siyasi liderlərini ortaya çıxartdı. Yəni, gözləmək lazım deyil ki, tutaq ki, hansısa müxalifət partiyası, hansısa bir siyasi qüvvə ortaya düşəcək. Biz dəfələrlə
kütləvi aksiyalar keçirmişik, dəfələrlə etirazımızı bildirmişik, amma insanlar siyasi mövqeydən çıxış edirlər. Onlar düşünürlər ki, hansısa bir qüvvə gəlib bunların yerinə nəsə bir iş görəcək, bir köklü dəyişiklik eləyəcək. Bunlar mümkün deyil. İnsanların özü, o köklü dəyişiklər özü hazır olmalıdır, özü tələb eləməlidir. Yəni bu öz cəmiyyətin özündə süsü yaranacaqsa, cəmiyyətin özündə biganəlik hökm sürəcəksə, bu idarəsi də bu cür davam eləyəcək. Amma deyirsiniz ki, o zaman insanlar özü çıxmışdı. Amma o vaxt mən yaşım az olsa da televiziyadan izləmişəm. O müəyyən tribunalardan çıxış eləyən liderlər olub ki, ətrafında o xalqı, xalq azadlıq hərəkatını ifadə edib, o insanları birləşdiribdir. Yox, əvvəl xalqın özü çox təbii sürətli etiraza qalxmışdı. Ondan sonra yavaş-yavaş təşkilatlanma yarandı. Amma indi o həmin dövr keçib. İndi ayrı bir zamanədir, çox siyasi meydanda siyasi qüvvələr var, müxalifət partiyaları var, yetişmiş təcrübəli liderlərimiz var. Yəni bunların arxasında durmaq lazımdır. Həmin liderləri... Amma iqtidardan sözünü tələb eləyən müxalifətimiz yoxdur. Həmin liderləri tələb eləmək lazımdır ki, həmin liderlər bugün siyasətə qayıtsın. Həmin liderlər bugün xalqın önündə olsun. Xalq bunu tələb eləmir. Həmin liderlər də görür ki, xalqın özü öz taleyinə biganədir. Yəni, başqa əlacı da qalmır. İnsanlar özü öz taleyinə düşünməlidir. Öz gələcəyini, öz dövlətinə yaya durmalıdır. Əli bəy, üz istəyirəm, mən mətbuatda oxuduğum qədər 2003-cü ildə xalq İsa Qəmbərə dəstək veribdir. Səhv etmirəmsə 98-ci seçkilərində Etibar Məmmədova səs verib dəstəyini göstərib. Xalqın arxasında durduğu məqamlarda liderlərin kənara çəkildiyini söyləyənlər var ki, biz onlara dəstək olduq, ancaq liderlər öz səslərini satdılar. Yox, bax, siz indi həmin dövrü müqayisə edirsinizsə, onun siyasi, ictimai vəziyyəti də, durumu da müqayisə edib. Həmin dövrdə həqiqətən də ölkədə çox demokratik dəyişikliklər var idi, demokratik təsisatlar inkişaf eləmişdi, fikir azadlığı var idi, ölkədə tənqidi mətbuat var idi. Bugün var mı onlar? Bugün onların heç biri yoxdur. Olmayacaq sözsüz ki, bir müxalif bir müvalif düşərdə yoxdur. Niyə yox var idi? Onda da yenə müxalifət bir yerdə deyil idi. Onda da yenə müxalifət pərakəndə şəkildə idi, ayrı-ayrı mübarizə aparırdı. Amma görürsün, onda xalqın gücü var idi deyə. Hakimiyyət də bu gücdən ehtiyat edir, müəyyən o güzəşləri, müəyyən o təminatları vermək məcburiyyətində qalırdı. Amma bugün yoxdur. Bugün bizim nə sərbəst, azad mətbuatımız var, bugün nə bizim siyasi institutlarımız normaldır, nə qeyri-hökumət təşkilatlarımız sərbəst deyil. Hamısı bu və digər şəkildə hökumətdən asılıdır, maliyyə cəhətdən asılıdır, digər asılıqları var. Ona görə də məcbur olurlar ki, sərbəst fəaliyyət göstərə bilməsinlər. Məhz problemləri yaradan səbəblər var. Bugün müxalifət partiyaları, ta ki, hansısa bir partiya elan elədi ki, sabah mitingə gedirik, hansı kütləvi etiraz aksiyasına gedirik, xalq gələcəkmi, gəlməyəcək. Xalqın 90%-i bugün siyasi proseslərdə kənardadır. Məsələ bu, xalq müxalifətə niyə inanmır, Əli bəy? Bu inamsızlığı müxalifət yaradır. Mən deməzdim ki, inanmır, xalq müxalifətə inanır. Xalq sadəcə olaraq indiki durumda bir qədər gözləmə mövqeyindədir. Bir qədər belə dək ki, fikirləşir ki, kimsə ümitsizlik var. Yəni, bu dəfələr olur ki, biz onsuz da heç nəyi dəyişə bilmirik. Yəni, bu kimi fikirlər, təəssüflər olsun ki, cəmiyyətin hələ də beynində özünə möhkəm yer salıbdır. Bir qədər təkan olsa, bir qədər fəallıq yaransa, təbii ki, biz köhlü dəyişikləri də görməliyik. Amma eyni zamanda hakimiyyətin özü də düşünməlidir ki, yəni, bu cür total nəzarət şəkilində ölkəni inkişafa aparmaq, ölkəni gələcəyini yaxşı qurmaq mümkün deyil. Onun özü də müəyyən addımlar atmalıdır. Struktur islahatlar olmalıdır. Bütün sahələrdə islahatlara ehtiyac var. Bütün sahələrdə. Elə bir sahə yoxdur ki, o normal işləsin və onun haqqında cəmiyyətdə normal bir fikir yaransın. Yoxdur elə bir sahə. Bəs dediyiniz kimi bu cəmiyyətdə fasillik var, müxalifət də ölü nöqtədən tərpənib bir hərəkətliliyi yoxdur. Bu halda bu islahatları necə hakimiyyətdən tələb olunacaq ki, bu islahatlar həyata keçirilsin? Elə islahatlar var ki, bu tarixən belədir, o islahatlar aşağıdan başlayır. Yəni, bunu aşağıdan məcbur edir, o islahatları hökumət həyata keçirir. Elə islahatlar da var, ağırlı hökumətlər də aşağıların təzyiqini gözləmədən özü o islahatlara gelir. Çünki
Tarixdə belə hallar çox olub ki, aşağılardan başlayan o təzyiqlər sonra xaotik vəziyyət yaranır, sonra qarşı alınmaz proseslərə çevrilir və bu hadisələrdən də kənar qüvvələr istifadə edir. Amma Azərbaycan hökuməti əgər doğrudan da düşünürsə ölkənin gələcəyini, islahatlara getməlidir. Həm özünü xilas eləməlidir, həm Azərbaycanı xilas eləməlidir. Bunun başqa variantı yoxdur. Belə də ki, problemləri, vəziyyəti, böhranlı vəziyyəti gizlətməklə, onun örtbası eləməklə o çıxış yolu deyil. Ona görə də problem deyilməlidir, problem həll olunmalıdır. Hökumət ölkədə yəqin məlumatınız var, 6% yoxsulun olduğunu deyil. Bu statistikaya inanmaq olar mı? Sadəcə rəqəmlərdir. Mən deyərdim ki, 6-10% yaxşı yaşayır. Geridə qalanı yoxsulluq həddindədir. Yəni, mən bunun tam əksini deyə bilərim. Bu yoxsulluğu aradan qaldırmaq üçün sizin bir partiya olaraq öz təklifiniz varmı ki, hökumətə bir təkliflər paketiniz varmı? Necə, hansı addımlar atmaq lazımdır? Bilirsiniz, mənim bu yoxsulluğu aradan qaldırmaq sadə məsələ deyil. Bu geniş, çeşitli, böyük proqram və böyük iş tələb edən bir haldır. Bu şəffaflıq tələb edən bir məsələdir. Bilirsiniz ki, Azərbaycanın resursları çatır ki, Azərbaycan əhalisi rifah halı yaxşı olsun, normal yaşasın. Amma ölkədə şəffaflıq yoxdur, idarə etmədə qüsurlar, ciddi qüsurlar var, demokratik təsisatların inkişafı yoxdur, məhkəmələr azad deyil, iqtisadi azadlıqlar yoxdur. Yəni, bütün bu problemlərin hamısını kompleks həll etmədən yoxsulluq səviyyəsini biz aradan qaldıra bilmərik və azalda bilmərik. Bütün bunların hamısı bir-birinə bağlı olan məsələlərdir. Yoxsa belə də ki, indiyə qədər elə öyrədiblər ki, hamı dövlətdən asılı vəziyyətə düşüb. Bugün belə də ki, naziri də, belə fəhləsi də, pensiyatçısı da, iş adamı da, fermeri də, hamısı hökumətdən nəsə gözləyib. Amma olmaz. Sərbəstlik verilsə, insanlar o hökumətdən asıllığını da yavaş-yavaş azad alırlar və hökumətin özü də o işdən azad olar. Yəni, bunlar nədən irəli gəlir? Hakimiyyətin özü də bilərəkdən bütün sahələri özündən asılı vəziyyətdə salır ki, idarə etmə asan da olsun. Yəni, əgər iqtisadi sahələrdə belə deyək, azadlıq olsa, azad rəqabət olsa və belə deyək ki, rəqabətli mühit yaransa, o zaman hökumətin dediyinə ehtiyac qalmaz. Dediyinə oturub durmağa ehtiyac qalmaz. Kimsə də özünü kimdənsə asılı vəziyyətdə salmaz və yaxud da özünü kimisə qolu köləsi hesab edə bilməz. Hazır ki, hökumətdən bu islahatları gözləyirsinizmi? Bilirsiniz ki, hökumət daima islahatlar apardığını qeyd edir. Məhkəmə sistemində, səhiyyə, təhsil, digər hər bir sahədə islahatlar apardığını vurğulayır. Ancaq nəticələri siz özünüz də qeyd edirsiniz ki, vəziyyət öyə açan deyil. İslahatlar, bunlar hamısı kosmetik dəyişikliklərdir. Sadəcə olaraq müəyyən güləşləri, belə deyək ki, pərdə asırlar insanların gözündən ki, bu islahatlar var. İslahatlar yoxdur. İslahatlar aparmağın yeganə yolu demokratik seçkilərdir. Hakimiyyət qollarının demokratik seçkilər vasitəsilə xalqın iradəsinə formalaşdırılmasıdır. Yəni, bunlar olmadan tutaq ki, hansısa bir strukturu ləğv eləyib, onu başqa struktura birləşdirmək, hansısa bir naziri belə deyək ki, yerindən götürüb, dəyişib hansısa bir kadrla əvəz eləmək, buna islahatlar sayılə bilməz. İslahat seçkilərdən başlayır. Hökumət iradə qoymalıdır ortaya, demokratik seçki keçirməlidir. Müxalifət öz iradəsini təsdiq edə bilmədiyi halda hökumətin nə marağındadır ki, iradə qoysun? Hökumət istəyəcək ki, ömür uzansın. Hökumət bu cür ömrünü çox uzada bilmir. Hökumət də marağında olmalıdır ki, özün belə də ki, ömrünü uzatmaq üçün dayanıqlı, stabil bir sistem olsun. Yəni, bunu biz görmüşük, avtoritar rejimlərin, bu cür qapalı rejimlərin aqibəti necə olur? Sizcə, yəni, bugünkü bizim bunlar, Azərbaycan reallığında bizim hökumətin gələcəyini necə görürsünüz? O dediyiniz o avtoritar rejimləri misal çəkirsiniz? Əgər islahatlara gedilməsə, əgər xalqın dediyi, xalqın istəkləri eşidilməsə, mən Azərbaycan gələcəyini çox təəssüflər olsun ki, heç də yaxşı görmürəm. Çünki bu proseslərin sonu olmalıdır. Yəni, bu proseslərin bir sonu, hər bir şeyin bir məntiqi sonu olur. Son 100 ildən sonra da ola bilər, Əli bəy? Yox, biz heç nə deyə bilmərik. Çünki ala gəlməyən proseslər başlayıb, görürsünüz ki, heç nədən düşünülməyən bir hallar baş verir. Yəni, bunu biz də belə deyək ki, deyə bilmərik ki, 10 ildən sonra necə olacaq, sabah necə olacaq. Yəni, görürsünüz ki, burada elə məsələlər var ki,
dünya düzeninin, beynəlxalq münasibətlərinin də təsiri olur. Bu baxımdan da belə də ki, heç kəs sabahına garantiya verə bilməz ki, sabahda belə olacaq, bu gün də bu cür davam edəcək. Ola bilər 3 il, 5 il, amma bunun axırı ki, bir sonu olmalıdır. Bunu ağırlı hakimiyyətlər düşünür. Son olana qədər, Əli bəy, ölkədə nə qədər beynəlxalq var, siz bilirsiniz, xarici ölkələrə nə qədər Azərbaycan vətəndaşı üstür ki, bu ölkədə haqqımız, hüququmuz tapdana qorunmur. Haqqı, hüququ tapdalan insanlar da öz haqqını, hüququnu davamlı tələb eləməlidirlər. O haqqı, hüququ tapdalan insanlarla bir yerdə olmalıdırlar. Yəni, tək başına heç kəs heç nəyə nail ola bilməz. Biz nəyə nail olacaqsa, hamımız bir yerdə nail olacaq. Öz 44 gün müddətində biz bunu edə bildik. Təbii, həmrəli ortaya qoyduq. Həmrəli ortaya, xalq özünün dəmir yumruğunu ortaya qoydu. İndi həmin o dəmir yumruq idarə etməyə də yönəlsə, bu yaratmaz idarə etməyə də yönəlsə, çox şey nail ola bilərik və qısa müddətdə nail ola bilərik və bunu da etməlidir bu xalq. Çünki dövlətinə sahib olmalı. Amma eyni zamanda müxalifətin də birliyi təmin olunsa, yaransa da olunsa. Əgər xalqda, ictimaiyyətdə, cəmiyyətdə hərəkətli olsa, mən səmin edirəm ki, müxalifətin özü o birliyi əldə edəcək. Siyasi proseslər elə dünya dəyişir, iqlim dəyişir hətta. Yəni, Azərbaycanda da dəyişiklik olmalıdır. Yəni, bunun başqa alternativi yoxdur. Müxalifət heç birləşməsin. Əgər cəmiyyətin özündə hərəkətlik olsa, bir fəallıq olsa, özü yeni siyasi liderlər ortaya çıxarda bilər. Yəni, biz, mən o sahədə də pesimist deyiləm ki, Azərbaycanda gənc liderlərimiz, gənc siyasətçilərimiz yoxdur. Var. Təmin insanlarımız var. Vətəninə, dövlətlə bağlı... Əli bəy, gənc siyasətçilərə partiyalarda imkan verilirmi? Mənim müşahidə etdiyim odur ki, uzun illərdir fəaliyyətdə olan partiyaların rəhbərləri necə hakimiyyətdə dəyişməzdirsə prezident kimi, eyni zamanda da partiya sədrləridir. Hər birinin 20-30 ildir ki, eyni adamlar partiya sədrləri vəzifəsini tutur. Həmin o köhnə siyasətçiləri... Elə partiyaların özündə də demokratik seçki yoxdur. Bilirsiniz, nədir məsələ? O köhnə siyasətçilərin, köhnə hərəkətdən gələn o insanların bugün siyasi arenada qalmasının həm də hakimiyyəti marağında. Yeni siyasi liderləri... O marağı təmin etmək üçün də müxalifət liderləri, funksionerləri özü o yola gelirlər. O marağın qurbanı olmasınlar. Yox, bildim. O insanları biz deyə bilmərik ki, çəkilin, yeni qüvvələr gəlməlidir. Onsuz da çəkilən, anlayan o kənara durur, gənclərə, yeni qüvvələrə yer verir. Anlamayanı da cəmiyyətin özü kənarlaşdırır. Yəni, mən niyə deyirəm ki, demokratik seçkilər? Seçki hər şeyin lakmus kağızıdır. Yəni, özü müəyyənləşdirir ki, kimi siyasətdə saxlasın, kimi siyasi arenada saxlasın, kimə mandat versin, kimə yox. Yəni, bunlar olmadığından, hakimiyyətin özünə də maraqlı köhnə insanlarla işləsin. Cəmiyyət də gördüyü elə köhnə siyasətçilərdir və onların da fəaliyyəti, belə deyək ki, o qədər doğrulu olmuyor. Məsələn, niyə hər dəfə xalq cəhbəsi, müsavat hakimiyyəti tənqid olunur, misal üçün onlar göstərilir? Xalq o hakimiyyətlə bu hakimiyyəti müqayisə edəndə az çox bu hakimiyyəti daha normal hesab edir. Bəli. Ona görə də təzə kadrların üzə çıxmasına da hakimiyyət imkan vermir. Təzə ideyaların, təzə kadrlar çıxanda, təzə siyasətçilər gələndə təzə ideyalar gələcək, təşəbbüskarlıq gələcək. Və digər məsələlər gələcək. Amma bunlar yoxdur axındır. Bugün o meydan da yoxdur. Heç meydanın veriləcəyi də görsənmək. Meydan verilməlisə, görünür ki, bizi ölkə daxilində bu proseslər ilə bu şəkildə davam edəcək. Yox, mən pesimist deyiləm. Mən ümid edirəm ki, yaxın vaxtlarda Azərbaycanda bir çox ciddi dəyişikləri şahidi olacaq və bu dəyişikləri də xalqın özü edəcək. Çünki artıq, belə deyək, qaradan artıq rəh yoxdur. Bundan artıq tüntürən yoxdur. Yəni, ya hakimiyyət ciddi köklü islahatlara getməlidir, demokratik təminatları verməlidir, ya da bu hakimiyyət getməlidir. Yəni, bunun alternativi yoxdur. Çox sağ olun, Əli bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm.